Ötən il təbib rəhbəri Ramin Bayramlının istifa verməsi xəbərini sadi vətəndaşlar sosial şəbəkələrdə az qala zəfər bayramı kimi qeyd etdilər. Sanki işğal altına düşmüş səhiyyəmiz işğaldan azad edildi. Əslində dəyişən heç nə yoxdur. Ramin Bayramlı getdi, onunla bərabər səhiyyəmizdəki bütün səfrlər getmədi ki, Oktay Şirəliyev gedəndən sonra güya hər şey güllük gülustanlıq olmuşdu ki, Bu gün problem ayrı-ayrı rəhbərlərdə yox, ümummilikdə korrupsiyalaşmış səhiyyə sistemimizdədir. Nə fərqi var ki, kim gedib, kim gəlir. Hamısı əllərindəki var olan proqramla, öncədən açılmış cığırla irəliləyirlər. Cəlləbat sakini Məmmədov Səbuhi də ağ xalatlıqların qara siyahısına düşən vətəndaşdır. Deyir ki, Cəlləbatda səhiyyə ümumiyyətlə ölüb, sadəcə yerdən götürəni yoxdur. Niyəsini vətəndaşın özündən eşidək. Vətəndaş Məmmədov Səbui Sakitovla. Azərbaycan Respublikasında doğulmuşam və burada yaşayıram, Cəllabadran şəh şəhər sakiniyəm. Mənim xahişim və tələbim Azərbaycan Respublikasının Səhiyyə Nazirindədir. Cənab Nazir, mən sizdən hər e, hansı bir 40-50-yə yaxın ən azından məktub yazmışam. Hələ indiyə qədər o məktubların mənə müsbət cəhətini görməmişəm. Elə ancaq mənə yalandan cavablar gəlir, o şablon cavablar gəlir, həmişə kimi ə e, aydınlaşdırılacaq, nə bilim, təbəbə göndərilib, nə filan yerə göndərilib. Onlar hamısı vətəndaşı ələ salmaqdır, vətəndaşı aldatmaqdır. Cənab nazir, bu boyda Cəlləbad rayonunda 1-2 dənə xanım tapılmır ki, əslində var ha. Sadə kimlərsə imkan vermir, o xanımlar gəcsin xəstə üstünə. Xanım xəstə üstünə kişilər gədirib iynə vurmağa. Bu 1, ikincisi Cəlləbad rayonu diaqnostika mərkəzində Ə deməli dializ xəstələrinə çox yüksək keyfiyyətdə xidmət gedir. Öz doğmalarından ayırmırlar məhəmmədimizə. Orada işləyən tibb qardaşları, tibb bacıları, həkimlər hamısı, hamısı necə lazımdır xidmət gedir. Çox Allah razı olsun onlardan, biz də razıyıq. Sadəcə olaraq marağlanın Cəllabad rayonunun diaqnostika mərkəzində görürəm xəstəyə verilməyə oksigen balonu, oksigen sistemi var, yoxdur. Niyə cibimizdən almalıyıq biz amma hal-hazırda sistemdə ayrılıb Dövlət ministerlərindən, hökumətimiz tərəfindən ayrılıb. Cənab nazir, sizdən xahiş edirəm, birincisi, ikincisini tələb eləyirəm. Bu məsələyə baxın. Baxılmaz. Yalanan məktub göndərirlər, o məktublar şöbəsinə baxın, maraqlanın görün, niyə elə salırlar cəmiəti? Niyə bu milləti bu ölkədən necə deyim, didərcin salırlar? Kim didərcin salır? Sizin təyin etdiyiniz həkimlər, məmurlar. Xahiş edirəm sizdən belə məsələlər aydınlaşdırılsın. Günləy 20 manat verirəm. Mən hər gün 20 manat verirəm. Bir dənə balon gətirib qoyuram diaqnostika mərkəzində. Sizin məcədə təyin etdiyiniz fikrinizə görə ancaq vətəndaşları öldürməkdir. Öldürməyin. Gəl sevək bu ölkəmizi, xalqımızı, dövlətimizi sevək. İmkan verin. Xahiş edirəm sizdən bu məsələyə diqqətlə baxın. Bu qədər suallar, problemlər var, kən ağıatı qurumlar isə hər zamankı kimi susur sanki vəzifəyə elə susmaq, kar kör lal olmaq üçün təyin olunurlar. Bu gün səhiyyəmiz elə gündədir ki, insanlar ölməyə razıdırlar, xəstələnməyə yox. Bu qiymət vermək üçün yetərli deyilmi? Siasətləndirilən ideyalarla bağlı qarşı tərəfində mövqe olarsa, işıqlandırmağa hazırıq.